Kapital Bank'ın desteğiyle Yaşıl Ülkem bugün ektiğimiz ağaç sabah aldığımız bir nefeste devize altında bölgelerde yaşıllaştırma aksiyası devam eder. Salyan ve Ucar rayonlarından sonra növbəti ağaç ekme aksiyası Kürdəmir'de geçirilib. Yaşıllaşdırma işleri Kürdəmir rayonunun Bakı prospektində yerleşen Şəhidlər Xiyabanının ətrafındakı ərazidə aparılıb. Burada 116 ədəd Eldar Şamı əkilərək suvarılıb. Bugün burada Yaşıl Ölkəm aksiyası altında əkilən ağaclar biomüxtəlifliyin genişlendirilmesi ve rayonumuzun florasının daha da zənginləşdirilmesi için çok vacibdir. Salınmış yaşıllıq zolağına qulluq Kapital Bank'ın dəstəyi ilə həyata keçiriləcəkdir. Ətraf mühitin mühafizəsi və yaşıllıq zolağının genişləndirilməsinə töhfə verən bu cür tədbirləri ölkəmizin digər rayonlarında və regionlarında da həyata keçirməyi planlaşdırırıq. Kürdəmir rayon icra hakimiyyətinin nümayəndələrinin də iştirak etdiyi tədbirdə aparılan yaşıllaşdırma işlərinin əhəmiyyəti vurğulanıb. Bu kampaniyaya görə Kapital Bank'ın rəhbərliyinə öz minnətdarlığımı bildirirəm ki, rayonumuza belə bir aksiyanın keçirilməsində öz köməkçilərinin